Şəkidə atüstü milli oyunlar üzrə 7-ci Prezident Kuboku uğrunda yarışlara start verilib. Yarışın açılış mərasimində Şəki Şəhər İcra Hakimiyyətinin başçısı Elxan Usubov da iştirak edib. Yarışda 16 komanda qələbə uğrunda mübarizə aparır. Komandalar çövkən, papaq, yaylıq oyunlarında öz qüvvələrini sınayırlar. Yarışların keçirilməsində əsas məqsəd qeyri-maddi mədəni irsimizin təbliği və qorunub saxlanılmasıdır. Şəkinin Daşüz kəndində keçirilən bu Prezident Kubokunda 7-ci çempionatdır. Biz artıq 7 ildir bu çempionatı keçiririk. Əsas məqsəd budur ki, bizim qeyri-maddi irsimiz olan atüstü milli oyunların təbliğidir. Artıq biz 7 il bundan qabaq bu oyunları başlayanda, bu çempionat başlayanda 8 komanda, 8 rayonun komandası. Artıq bu illəri 16 komandanın rayonun komandası iştirak edir. Çalışırıq ki, bunun çevrəsini daha da genişləndirək, daha da çox rayonlar iştirak eləsin burada və bizim atüstü milli oyunlarımız indi biz bu günləri 4 oyun göstəririk burada. Ancaq gələcəyə biz bu oyunları daha da artırmaq məqsədimiz var. Şəki komandası yarışda ilk oyununu Zaqatala komandasına qarşı keçirib və 3-0 hesabı ilə qalib gəlib. Şəkinin növbəti rəqibi Ağdam komandası olacaq. Sonda qeyd edək ki, yarışlar dekabrın 22-sində başa çatacaq. Aygün Ağakişiyeva, Fərid Rafiqoğlu, Kanal S Xəbər.